Dünyada koronavirusa yoluxanların sayı durmadan artır. Artıq 57.909.991 nəfərdə koronavirus aşkarlanıb. Bugünə qədər virusdan 1.377.745 xəstə ölüb, 40.108.259 nəfər sağalıb. Asiyada 15.580.059, Avropada 15.232.081, Şimali Amerikada 14.373.370 nəfərdə koronavirus aşkarlanıb. Virusa yoluxma sayına görə ilk beşlikdə Birləşmiş Ştatlar, Hindistan, Braziliya, Fransa və Rusiya qərarlaşır. Qonşu dövlətlər olan İranda 828.377, Türkiyədə 435.273, Ermənistanda 123.646, Gürcüstanda isə 96.860 nəfərdə koronavirus müəyyən edilib. Azərbaycanda koronavirusa 87.163 nəfər yoluxub, onlardan 1.079 nəfər həyatını itirib, 60.869 isə sağalaraq evə buraxılıb. Qeyd eləyək ki, Azərbaycanda gündəlik yoluxma sayının artması xüsusi karantin rejiminin müddətinin dekabrın 28-nədək uzadılmasına səbəb olub. Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov bildirir ki, yoluxma sayının artması həm təbii səbəblər, həm də insanların münasibəti ilə bağlıdır. Artıq bir aydan çoxdur ki, Azərbaycanda bu mənfi dinamikanın izləndiyini deyən Təyyar Eyvazov bildirib ki, kəskin respirator virus infeksiyalarına mövsümlük xas olsa da, bunu hələlik koronavirus haqqında tam olaraq demək mümkün deyil. Baş infeksionist əlavə edib ki, əgər hava soyuduqca yoluxma sayında artım müşahidə edilirsə, demək burada bir qanuna uyğunluq var.